Salam uşaqlar, bugün biz sizinlə 9-cu sinif imtahanlarına düşən 24.06.2020-ci ilin suallarına baxacağıq. Deməli, suallar bu şəkildədir. Siz saxlayıb baxa bilərsiniz ya da atdığım PDF-lərdən götürə bilərsiniz. Yaxşı, birinci sualdan başlayaq. Sualımız belədir. 0, 2, 9, 7 və 3 rəqəmindən düzəlmiş ən böyük və ən kiçik ədədin cəmini tapın. Ən böyüyü birinci yazaq 9, növbəti rəqəm 7, 3, 2 və 0. İkinci rəqəm 2, 0, 3, 7, 9. 0 qabağa niyə veririk? Çünki rəqəmimizi düzəldərkən daha balacalaşdıracaq. Cəmin deyir tapın. Ədədimiz 117.699 olmuş olacaq. İkinci sual. 23-də 11 çıxılsın x bərabərdir 7-də 3. Sadə bir sualdır. 23-də 11 çıxılsın 7-də 3. 7, 23. 23 vurulsun 7. 77 minus 69. 8, 161. 161-də 8 etmiş olacaq. Belə. Üçüncü sualımıza keçək. 17 kiçikdir bərabərdir x plus 13. Bərabərsizliyin deyir ən kiçik həllindən 10 vahidi böyük olan ədədi tapın. Və bərabərsizliyimizi həll eləyək. X plus 13. Bunları bu tərəfi bura keçirdiyimə görə işarəni də ağzını belə döndərəm ki, rahat olsun mənim üçün. 17. Debil tərsindən baxıram. X böyükdür bərabərdir. 17 çıxılsın 3, yəni 4. 4-dən böyükdür, bərabərdir. Yəni bizim ən kiçik ədədimiz neçə olacaq? 4. Deyir bundan 10 vahid böyük olan ədədi tapın. Ondan topladıq, 14 olmuş olacaq. Dördüncü sualda həm 40-a, həm 15-ə bölündükdə qalıqda 3 alınan ən kiçik natural ədəd. Ən kiçik nə idi? Əkköp. Gəlin onda həm 40-a, həm 15-ə əkköp tapaq. Yəni olmuş olacaq 120. Deyir 3 də qalıq qalsın, onda 123 olmuş olacaq. Növbəti sual 5-cidir. Bir briqada işi 8 saata, ikinci briqada işi 9 saata yerinə yetirir. Birinci 8 saata, ikinci isə 9 saata yerinə yetirir. İki briqada 4 saata işləsələr, işin neçə hissəsi görülməmiş. Əvvəl görək 4 saata nə qədəsini görüb. 8-də 4-ün bu görüb. 9-da 4-ün digəri görüb. 72 hardan tapdıq? Bura 9 verdik, bura 8 verdik. 4 dənə 9-um 36, 4 dənə 8-im 32. Eləyəcək 68 bölünsün 72. Bu görülmüş hissəsidir. Bəs görülməmiş nə qədərdir? 18-də 17, o da 18-də 1. Bu formada olmuş olacaq. 6-cı sualımız nəzəri sualdır. Deyir ki, bölən 7 olar isə qalıqların alına bilən cəmlərini tapın. Uşaqlar, bölən həmişə böyüdür qalıqdan, həmişə. Deməli, bizim qalıqımız ola bilər 6, 5, 4, 3, 2, 1, 0. Bu qalıqların neyinirik? Cəmini tapırıq. 21. Bu qədər bəsit. Növbəti sualımız 7-cidir. A çıxılsın B bərabərdir 1. 3A üstə gəlinsin B bərabərdir 3. Tənliklər sistemində deyir, A kub çıxılsın B kubun tapın. Mən də nə edirəm? Tərəf-tərəfə toplayıram. Mirxəllin üsulu ilə. Getdilər. 4A bərabər 4, A bərabər 1. Mirxəllin, bax, biri tapdım, nə edirəm? Yerinə qoyuram. Birdən neçə çıxanda yenə 1 eləyir? 0. Deməli, yerinə qoysan 1-in kubu, çıxılsın 0-ın kubu, eləyəcək neçə? 1. Belə, növbəti sualımız 2 ədədin fərqi, yəni A çıxılsın B bərabərdir 20. 2 ədədin cəmi isə 46. Yenə bir dənə ədədi silsilə, tənliklər sistemi sualdır.
46. Üstə gəlirəm tərəf-tərəfə. Niyə üstə gəlirəm? Çünki bunlar gedəcək. 2A bərabərdir 66. A bərabərdir 33. 33'ü tapdım və qoyuram yerinə. 33 minus B bərabər 20. B bərabərdir 13. Deyir, indi zəhmət olmasa 33 ilə 13'ü hasilini tap. A vurulsun, B-ni istəyir bizdə. 33 vurmaq 13. 429. Növbəti sualımız. Bizə deyir ki, mən vermişəm 2 onda 2 kiçikdir bərabərdir x kiçikdir 13. Bərabərsizin tam həlləri çoxluğuna təsadüfi götürülmüş ədədin sadı. Gəlin ədədlərimizi tapaq görək nələrimiz var bizim. 3, 4, 5, 6, 7, 8, 9, 10, 11 və 12. Gəlin bunlardan sadələri seçək. 3, 5, 7, 11. Yəni 4 dənə mənim sadə ədədim var. Ümumilikdə neçə ədədim var? 2, 4, 6, 8, 10 ədədim. Onda 4. 0'dan onda 4 yazırıq, bitir. Növbəti sualımız 10-cu sualdır. Deyir A bərabər mənfi 22 tam onda 5. Deyir 4 çıxılsın. 2A'nı hesabla. Mən deyəcəm 4 çıxılsın. 2 vurulsun 22 onda 5. 22 onda 5 mənfi müsbətə çevrilir. 45. 45'in üstünə 4 gələndə 49. 49'dan da bilirik ki 7 çıxır. Növbəti sualımız trapesiya sualdır. Trapesiyanın diaqonalı onun orta xəttini onun orta xəttini 2'nin 3'ə nisbətində bölür. Əgər deyir orta xətti 15 olar isə 2K üstə gəlsin. 3K bərabərdir 15. K 5K bərabərdir 15. K bərabərdir 3. Deməli bura 6 imiş. Burada neçə imiş? 9 imiş. Orta xətt olduğu üçün 3 bucağın da orta xətti sayıldığına görə 18. Burada 12 eləyir. Geri oturacaqların fərqini tapın. 18 minus 12 cavab eləyəcəyinə 6. Növbəti sual çox çətin suala gəldik. Uşaqlar, radiusu 6 olan çevrənin diametrini tap. Dəhşətli çətin olduğuna görə çəkərək göstərəcəm. Bunun 2 qatıdır. 2 vurulsun 6, 12. Beləm. 13 bir də dəhşətli sualdır daha. Yalnız 3'ə bölünən ədədlərdən ibarət çoxluqları göstərin. Bizə verib 12, 18, 27, 24. Təbii ki, budur. 12, 18, 27, 24. Elə A variantında budur deyə götürdüm. Amma B, C, D, Y niyə olmur? B variantında 26 verib 2, 13'ün hasilidir. C variantında 46 verib 2, 23'ün hasilidir. D variantında 16 verib 2, 8'in hasili ola bilər. Y variantında da 19 verib 1 ilə ancaq 19'un hasili ola bilər. 14-cü suala keçirik. 5% 23 olan ədədi tapın. Mən bunu tənasüblə həll eləməyi xoşlayıram. Uşaqlara da elə öyrədirəm. Çünki ədədin faizin ədədin deyəndə uşaqlar biraz gözdən çaşır ki, hansında hansı idi və imtahan stresindən daha çox çaşırlar. Elə 5% 23'də 100% x götürərəm. 23 vurulsun 100 bölünsün 5 olmuş olacaq. 20 460 ədədi olar. Növbəti sualımız 15-cidir. 78'in kvadratı çıxılsın 22'nin kvadratı bölünsün 56. Yuxarı müxtəsər vurma düsturudur. 78 çıxılsın 22. 78 üstə gəlinsin 22 bölünsün 56 bərabərdir. Çıxanda eləyəcək 56 vurulsun 100 bölünsün yenə 56. 56'lar gedəndən sonra nə qalacaq bizdə? 100 qalacaq. 16. Bucağa qonşu olan iki bucağın cəmi. Baxın, bu bucağım alfa. Bu da ona qonşu olan iki bucağım x. Niyə qarşılıqlıdır deyə. 2x bərabərdir 280. X bərabərdir 140. Yaxşı, x-am 140'dırsa alfam neçə eləyəcək? 40 eləyəcək. Niyə 40 eləyir? Çünki cəmi 180 olmalıdır. Açıq bucaq. Beləm. Növbəti sualımız 17-cidir. A kvadrat üstə gəlinsin 4A üstə gəlinsin 4 bölünsün.
A kvadrat çıxılsın 4A üstə gəlinsin 4 bölmək. A plus 2, A minus 2. Bunu müxtəsər format üstürü ilə düzəltsəm, A plus 2-nin nə idi? Kvadratıdır. Bu da A çıxılsın 2-nin kvadratıdır. Səliqəli yazdım. Vurulsun. Bölmək tərsinə vurmaq deməkdir. A minus 2, A plus 2. Baxıram, bundan 2 dənədir, birini apardım. Bundan da 2 dənədir, birini apardım. Qalır A minus 2, A plus 2. Belə. Növbəti sualımız 18-cidir. 18-ci sualda çox çətin bir yenə hesablama əməli verir. 5-də 3, üstə gəlinsin 3-də 2, vurulsun 19-da 5. Bərabərdir. 3, 5, bu 5-dir ya. 15-də 9 üstə gəlinsin 10. Vurulsun 19-da 5. Baxıram bu 19. Bunlar da 5 ilə gedirlər, qalır 3-də 1. Növbəti sualımız oxşarlıqdır. Deyir üçbucaq A, B, C. Oxşardır üçbucaq A1, B1, C1-ə. Özü verib, sağ olsun. ABC üçbucağında və A1, B1, C1 üçbucağında AB-ni 10 verib, BC-ni 16 verib, A1, B1-i x minus 2 verib, B1, C1-i isə x plus 1 verib. Deyir x-i tapın. Bilirik ki, AB-nin A1, B1-ə, BC-nin B1, C1-ə nisbəti eyni olmalıdır. Yəni, onun x minus 2-yə, 16-nın da x plus 1-ə. Sadələşdirirəm. 10x üstə gəlinsin 10 bərabərdir 16x minus 32. 16-dan 10-u çıxanda 6x bərabər 42. X bərabərdir 7. Bizdən də x-i soruşurdum. Bitdi. 20. Sual belədir. Y bərabərdir. X kvadrat üstə gəlinsin 6x plus 15. Qiymətlər çoxluğunu tapın. Bir şeyin qiymətlər çoxluğu nə idi? Y təpəsi. Demişdim ki 4AC minus B kvadrat bölünsün 4A. Yəni 60 çıxılsın 36 bölünsün 4. O da eləyir neçə? 24 bölünsün 4, 6. Ya 6 sonsuzluq. İkinci yolu nə demişdim? X kvadrat üstə 6x. 6-ın bölüyü 2-yə. Elədi neçə? 3. 3-ün kvadratı yüksəltdik 9 plus 15-i hardan gəldi? 9-a və 16-ya parçaladıq. Üzr istəyirəm, 16 nə idi? 9-a və 6-ya parçaladıq. Bu olacaq bizim x plus 3-ün kvadratı, üstə gəlinsin 6. Bunun ən kiçik qiyməti 0-dır kvadrat olduğuna görə qıraqda qaldı 6, götürdü y təpə. Həm də x plus x təpə kvadratı üstə y təpə də idi. Qıraqda qalan y təpə idi. Buradan da tapmış ola bilərik. Hardan istəyirsiniz tapa bilərsiniz də. Əsas odur düz tapın. 21-də modul x verib bərabərdir. Mənfi 2-də 1 üstə gəlinsin 4-də 3 verib. Çox maraqlı sual. Bunu 2-yə vursam x bərabərdir 4-də mənfi 2 üstə 3, yəni 4-də 1. Deməli x həm müsbət 4-də 1-dir, həm də x mənfi 4-də 1 imiş. Kökləri tapın, tapdım. 22-də bir bərabərsizliyi sualıdır. Y çıxılsın 2y plus 1 bölünsün 4 böyük bərabərdir 4y minus 3 bölünsün 3. Hər tərəfə 12-yə vururuq. 12y çıxılsın. Baxın, bura 3, bura 4. Çıxılsın 6y çıxılsın 3 böyükdür bərabərdir 16y minus 12. Bu eləyir 6y çıxılsın 16y böyükdür bərabərdir mənfi 9. Mənfi 10y böyükdür bərabər mənfi 9. Mənfiyə böləndə işarə ağzını dəyişir. Y kiçikdir bərabərdir 0,9. Bizdən də elə bunu soruşurdu. Ən kiçik tam həllini tapın. 0,9 içi dolu. Bu tərəfə gedirik. Nə var? 0 var. 0 götürəcək cavab. 23-cü. Deyir ki, bu sualdan yadınıza gəlirsə, bundan əvvəlki illərdə izah eləmişəm, əgər davamlı qulaq asırsınızsa. Romb verib bizə diaqonalların D1-in 4, D2-sin isə 4 kökatda 3 verib. İti bucağını soruşur. Mən də nə edirəm? Qaydaları yadıma salam. Diaqonallar kəsişir. Kəsişdiyi nöqtədə yarıya bölünür. 2 diaqonallar kəsişir və perpendikulyar kəsişir. Deməli, onda biz nəyi nəzərdə tutmalıyıq? 4-düsə 2, 2. 4 kökatda 3-düsə 2 kökatda 3.
2 kök altda 3 eləyəcək. Və nəyi tapırıq? Buranı tapırıq ki, 4-ün kvadratı üstə gəlinsin. 2 kök altda 3-ün kvadratı Pifagora görə eləyəcək 4. Niyə? 4-ün kvadratı, 2-nin kvadratı üstə gəlinsin. 2 kök altda 3-ün kvadratı verir 16-nı, o da eləyir 4. Yaxşı, bura 4-dürsə, rombun hər tərəfi bir-birinə bərabərdirmi? Bu da 4. Yaxşı, baxın, yaşılla çəkirəm. Bura 4. Burada 4, burada 4. Oldu mu sizə bərabər tərəfli? Bərabər tərəflidə də 60 dərəcə olurdu mu? Olurdu. Ya da keçən dərsdə izah elədiyim kimi 30 dərəcəli bucağın qarşısındakı katet hipotenuzun yarısına bərabər. Deməli, bura 30-dur, burada 30-dur. Tənbələn rolunu oynayır axı. 60 eləyə bilər. Yəni, bu formada da baxa bilərdiniz. Növbəti sualımız 25-cidir. 4x-in kvadratı x plus 1 çıxılsın 4x-in kubu çıxılsın 1 bərabərdir 0. Tənliyi həll edin. 4x kub üstə gəlinsin 4x kvadrat minus 4x-in kubu çıxılsın 1 bərabər 0. İslah gedərik. Bunları 4x kvadrat minus 1 bərabər 0, 2x minus 1, 2x plus 1. Hər birinin ayrı-ayrılıqda 0-a bərabər edilir. 2x minus 1 bərabər 0, 2x bərabər 1, x bərabər 2-də 1. 2x plus 1 bərabər 0, 2x bərabər mənfi 1, x bərabərdir mənfi 2-də 1. Deyəsiz, ay müəllim, elə 4x kvadratı bərabər elə 1-ə, x kvadrat bərabər 4-də 1, x bərabər plus minus 2-də 1 yaz. Bunu da yazdım. Belə. 26-cı sual. Deyir, üçbucağın perimetri 50. Tərəflərindən biri 15. Çox çətin sual, yəni ki, mən belə sual görməmişəm. Biri 15, biri 17 olarsa 3-cü tərəfi tapın. Vay canına. 15 üstə gəlinsin, 17 üstə gəlsin. X bərabərdir 50. 32x bərabər üstə x bərabər 50. X bərabərdir 18. Bu formada həll olunacaq. 27-də bizə nə verib? Yenə bir üçbucaq verib. A, B, C və BM verib. Bərabər yanlıymış. Yəni, bura A-dırsa, burada A-dır. BM mediandır. Deməli, bura C-dirsə, burada nədir? C-dir. Perimetrin üçbucağın 60 verib. Yəni, 2A üstə gəlmə 2C bərabərdir 60-a. Deməli, A plus C-miz neçəymiş? 30 imiş. Deyir ki, BMC-nin perimetri 47-dir. Buranı bilmirəm. Bir dənə K deyirəm. A üstə gəlinsin, C üstə gəlinsin. K bərabərdir 47 imiş. AC-ni zaten bilirəm 30. Üstə K bərabərdir 47. K neçəymiş? 17 imiş. Bizdən də K-nı soruşurdu. Növbəti sualımız 28-cidir. Bir dənə çevrə verib. Nə idi çəkmişsəm? Çevrə düz çəkməyim var proqram sayəsində. Belə bir şey verib. K verib, M verib, N verib, P verib və Y verib. MP'nin ölçüsü 6. YM'in ölçüsü 2. KM'in ölçüsü 3. MN'in ölçüsünü deyir, tapın. Çevrənin daxilində kəsişən vətərlərin qaydası A vur B bərabər C vur D. Yəni, bura vur bura bərabərdir, bura vur bura. 2 vur x bərabər, 3 vurulsun 6. X bərabərdir 9. Belə. 29. Çox qəşəng, çox əla bir sual həqiqətən də gəlir. Bu dəfə ciddiyəm. Bu formada düz bucaqlı verib. Formada da bir dənə F forması verib. 90 dərəcə verib. Buradan çəkilmiş xətti də 90 dərəcə vermiş. Aha. Bizə deyir ki, baxın, gördüyünüz bu tərəflə bu tərəf bir-birinə bərabərdir. Mən də yazıram A, A. Burada bir dənə B yazıram. Deyir ki, düzbucaqlının sahəsi 196-dır. Mən də yazıram A vurulsun. A plus B bərabərdir 196. Yəni, A kvadrat üstə AB nəyə bərabərdir? 196-ya. Amma bizdən soruşur buranın uzunluğunu. Buranı tapmaq üçün əvvəl mən buradan bir şey tapmalıyam. Düzbucaqlı üçbucaq olduğuna görə H-ı tapa bilərəm. H bərabərdir kök altında MN, yəni A vur B. Yazdım, kök altında A, B. Hipotenuzun düsturu nə idi? Katetləri kvadratlarının cəmi. Yəni, A-nın kvadratı üstə gəlinsin.
kök altında AB-nin kvadratı. Kvadratla kök bir-birini aparsa qalacaq elə A kvadrat plus AB. Baxıram, məndə A kvadrat plus AB-nin qiyməti var. Yəni kök altında 196. Bu da eləyir necə? 14. Deməli, cavabımız 14 imiş. Növbəti sual sonuncudur. 30. X kvadrat üstə gəlinsin, Y kvadrat çıxılsın. 6X üstə gəlinsin, 12Y minus 4 bərabər 0. Deyir, çevrənin radiusunu tapın. Çevrənin tənliyidir. Gəlin düzəldək. X kvadrat çıxılsın 6X. Necə düzəldirdik? Bölürdük 2-yə. 3 kvadrata yüksəldirdik 9. Üstə gəlinsin. Y kvadrat plus 12. Bölürdük 2-yə. 6 kvadrata yüksəldirdik 36. Bərabərdir. Bax, bu mənfi 4-dən istifadə eləmədim. Keçirdim bu tərəfə 4. Axı, özümdən 9 və 36 əlavə eləmişəm. 9 üstə 36. Olur nə? X minus 3-ün kvadratı üstə. Y plus 6-nın kvadratı bərabərdir 49. X minus 3-ün kvadratı üstə Y plus 6-nın kvadratı bərabərdir R kvadrat. Yəni 7-nin nəyi? Kvadratı. Deməli, R nəyə bərabər imiş? 7-yə bərabər imiş. Bu qədər. Növbəti izahlarda görüşənədək.